Şeyhülislam İbn Teymiye der ki, kim gözünü haramlardan koruyarsa o insan üç şeyi kazanır. Üç hayrı elde eder. Birincisi, o insan, gözünü koruyan insan imanın lezzetini alır. Göz zinası imanın kalbini öldürür kardeşler. İmanın kalbde olan Allah sevgisini öldürür. Ona göre o insanlar ki bu hastalığa düşen olublar, gözlerini haramlardan korumurlar, ona göre onlar Allah sevgisi tanımırlar. Kalbde imanın lezzetini tanımırlar. Allah'ın kabağında durasın namazlara, görersen ki yeteri şekilde riayet etmirler. Cemaat namaz kılmağa heves yoktur. Hatta namaz kılsalar bile namazları necə əl edilmirler. Çünkü iman, imanın helavası, imanın lezzeti, imanın tadı kalbde yoktur. Gözü korumağın ilk semeresi, ilk xeyri insana, insanın imanının lezzetinin ortaya çıkmasına sebep olur. İkinci sebep, gözünü koruyan insanların kalbi möhkəm olur. İnsanda korkmazlık əmələ gəlir. İnsanda feraset əmələ gəlir. Feraset çok mühim şeydir. Feraset neye deyirlər? İnsana baktıkta, o bizde deyilere misal var. Deyir, ney o anın kuşu olduğunu bilirəm. İnsana baktıkta bilirsən ki, ona göre Peygamber salsam deyir ki, müminin ferasetinden korkun. Seninle danışanda bilir ki, danışık üslubuna ne demek istiyorsan, hareketine ne anlatmak istiyorsan, sıfatına bakanda senin günahkar veyahut günahsız olduğunu ve bazı amilleri gösterir. Bu Allah'tan olan bir ilham kimidir, feraset. Ona göre bir insan gözünü koruyarsa, Allah o insanın kalbini mühkemlendirir ve o insana feraset bahşeder. Ağlın en yüksek seviyelerinden biridir feraset. Dərk eləmək, insanı tanımaq qabiliyyəti çox mühim şeydir. Həmçinin deyir ki, Şeyhülislam İbn Teymiyyə qəlbi nurlandırır, insanın üzündə nur olur. Baxın, əksər, gözünü qorumayan insanların, əziz qardaşlarım, dərisi ağ da olsa, üzü ağ da olsa, dəri olaraq, amma sifətində zülmət hiss edirsən, sifətində sıxıntı hiss edirsən, sifətində qan, gəm güssə hiss edirsən, baxırsan ki, bu insanın qəlbində nur yoxdur, sifətində nur yoxdur. Bu insan hüzün və qəm içindədir. Və həmçinin bu insanda qorxaqlıq çox baş verir.